davam edirik, əziz tamaşaçılarımız və ailənizin Xəzərində həkim işi proqramını izləyirsiniz. Bu gün Xəzər ailəsində bayram bayrama qarışıb, çünki bizdə nəsə təsadüfdür deyəsən, məndən Elzaminin ad günü eyni gündə idi. Bu gün də sən demə 3 nəfərin ad günü, yox 4 nəfərin, ekizlər cütdür, 4 nəfərin ad günüdür. Belə ki, bizim nəsib olsa verişin aparıcısı, hər birimizin sevimlisi Nəsib Nurun bugün ad günündür. Biz təbrik edirik onu həkim işi kollektivi adından. Həmçinin bizim sevimli ekizlərimizin, ekiz bacılarımızın, sevalarımızın da ad günündür. Onları da təbrik edirik. Bir həkim olaraq təbii ki, hər birinizə can sağlığı arz edir. Və sonra isə son olaraq da mənim sevimli operatorum İslamın bugün ad günüdür. Şövqə İslamı göstərə bilirik. İslam səni təbrik edirəm. Allah səni mənə çox görməsin. Bizim kollektivə çox görməsin. Məni belə qəşəng-qəşəng çəkəsən həmişə. Və təbii ki, can sağlığı, ürəyində də nə arzular hamısı inşallah həyata keçirilər. Biraz şablon oldu amma olsun. Əsas odur, təbrik etdik. Və mən növbəti qonaqlarımızı sizə təqdim edim. 5-ci gündür bugün təbii ki. Və Midland Hospital-ın dəyərli həkimləri bizim qonaqlarımızdır. Dosent doktor Fərid Əliyev, Azərbaycan Kardiologiya Cəmiyyətinin sədri, Tibb Universitetində Tədris Terapevtik Klinikasının İnvaziv Kardiologiya Şöbəsinin müdürü, Azərbaycan Aritmiya Alyansının qurucusu. Və ikinci qonağımız uzman doktor Elnur İsayevdir, Azərbaycan Kardiologiya Cəmiyyəti məsul katibi və aritmiya işçi qrupunun sədri, təhsilini EQ Universitet Tibb Fakültəsi Türkiyədə İzmirdə alıb. Aha, ona görə siz mənim İstanbul eşqimi anlamadınız, çünki İzmirdə. Amma düzünü sizə deyim ki, İzmirə getdikdən sonra mən İstanbulu artıq bu qədər də sevmirəm. Hamı elə deyir. Hamı elə deyir, yaxşı, olsun. Gələn dəfə orada İzmirə gedərik. Xoş gəlmişsiniz, necəsiniz? Çox sağ olun. Biz bugün ürək çatmamazlığından danışırıq. Kiminsə dişi çatmır, kiminsə başqa problemləri var, kimdə isə ürək çatmamazlığı var. Ümumiyyətlə, nədir bu ürək çatışmazlığı? Kimdən başlayalım? Elin doktor, sizdən başlayalım. Nədir ürək çatışmazlığı? Ümumiyyətlə, ürək çatışmazlığı ümumi belə termin olaraq açıqlamağa çalışsaq, ürəyin digər orqanları qidalandırmaq üçün lazımlı qədər qanın və bu maddələrin basa bilməməsi, yəni pompalaya bilməməsi, yığa bilməməsi, çatdırmaması, qan dövranını çatdırmaması kimi qələmə alınır. Bu, həm ürəyin özünün zəifliyi nəticəsində ola bilər, həm də tələbatın artması hesabına ola bilər. Geniş bir məfhumdur və çox-çox-çox ciddi problemlərdən biridir hal-hazırda. Əziz tamaşaçılar, bizim söhbətimizə qoşula bilərsiniz. Əgər ürəyiniz sizi narahat edirsə, 012-404-3115 nömrəsinə zəng edin və ya həkim işi Instagram səhifəsinə öz suallarınızı SMS vasitəsilə yazın, göndərin. Və hər bir problemin yaranmasının bir səbəbi var. Bu ürək çatışmamazlığı nədəndir? Zəmanədəndir, yoxsa başqa bir səbəbi var? Siz cavab verin. Ürək çatışmazlığın ana sonuç gətirdiyi şey əzələnin yaxşı yığılmamasına bağlı olaraq nasos funksiyasını itirməsidir. Buna gətiribsə, çıxardan səbəblər isə bütün ürək xəstəlikləridir. Ürək əzələsini tutan xəstəliklərin infeksiyoz olanlarından tutun da, ürək əzələsini tutan keçirmiş miokard infarktları, ürək damarlarının tutulması, ürək qapaqlarının çatışmazlığı, darlığı və s. ürəyin elektriki bəzi problemləri, ürəyə aidiyyət olmayan problemlər, tiroid funksiyasının aşırı olmağı, qansızlıq, başqa yerlərdə olan fistulalar, daha sonra anadan gəlmə bəzi metabolik xəstəliklər ki, ürəkdə bəzi maddələrin yığılması ilə gətirib çıxardır. Yəni, əslində, o qədər çoxdur ki, sadəcə ürək çatışmazlığı deyib içindən çıxa bilmədiyimiz bir çox durumlar vardır. Onun üçün o siyahı çox uzundur. Yəni, ürəkdə olan hər bir problem gətirib çıxara bilərmi ürək çatışmazlığı? Ürək çatışmazlığı yekun bir, son nöqtədir. Amma ona gətirib çıxardan səbəblər fərqlidir. Onun üçün ürək çatışmazlığının bir az sonra danışacağımız müalicəsi də tamamən düzələ bilən səbəblərdən heç düzələ bilməyəcək səbəblərə qədər dəyişir. Dəyişir. Kimlər risk qrupundadır? Həsində hər birimiz. Kardiologlardan başqa. Hər birimiz risk qrupundayıq. Amma təbii ki, burada ilk növbədə ciddi aterosklerozu olan, yəni miokard infarktı keçirdən və yaxud da ciddi bir problemi təzyiqi olan insanlar ilk növbədə risk qrupundadırlar. Bunların təbii ki, ürək çatışmazlığına əmələ gəlmə ehtimalı çox-çox daha yüksəkdir. Amma öz-özlüyümüzdə ətraf mühitdə olan bu proseslər davam edəndən sonra hər birimizin riski var və bu nöqtə nəzərində hamımız agah olmalıyıq ki, ürəyimizi qorumaq lazımdır və ürəyimizi daimi olaraq bilməliyik, araşdırmalıyıq və hər hansı bir problem olan zaman mütləq diqqətli olmalıyıq.
Təbii ki, ürəyin işimik xəstəlik xəstələri, qapaq xəstələri, ürəyin aritmiya xəstələri xüsusən çox ciddi olaraq ciddi ürək çatışmazlığı riski altındadırlar. Bunların hamısı bir mənalı olaraq gətirib çıxarır ürək çatışmazlığına. Danda gəlmə ürək qüsurları, uşaqlar, böyüklər, yəni bunlar hamısı nəticə itibarilə ciddi şəkildə ürək çatışmazlığını gətirib çıxarda bilən səbəblərdir. Səbəblərdir, aydındır. Bəs bir insan necə bilə bilər? Onda ürək çatışmazlığı varmı, yoxsa belə deyək, diagnostikasını necə aparırsınız? Əslində, ürək çatışmazlığı xəstələrinin ən çox müraciət etmə səbəbləri başlıcaları yorğunluq, halsızlıq, təngi nəfəslik, ayaqlarda şişlik, qarında maya yığılması, boyunda damarların dolğunlaşması. Məsələ kimi, bu azalan sıxlıqla mən dedim bunları. Çox gözdən qaçan ən vacib şikayət yorğunluq. Yorğunluq artıq. Xəstəlik yavaş progresiya elədiyi zaman çox vaxtı xəstələr bunu yaşla da bağlayırlar. 100 metrəni rahat gedə bilmir və ya daha biraz yuxarı çıxmaq lazım. Yəni, fiziki yorğunluqdan söhbət gedir. Xeyr, zaman içində də yuxuya meyillik, halsızlıq və s. kimi şikayətlər. Amma artıq xəstəxanaya, bu səbəblərlə xəstəxanaya gəlmir insanlar. İnsanlar xəstəxanaya gəldiklərində artıq təngi nəfəslik, ayaqlarda şişlik və s. kimi şikayətlərlə gəlirlər ən çox. Müraciət səbəbləri budur. Bunlardır. Diagnostikası da bir kardiyologa müraciət elədiyi təqdirdə bu şikayətlərlə çox sadə bir fizikal müayənə ilə və sadə bir EKG müayənəsi ilə, arxasından da gələn bir ekokardiografiya müayənəsi ilə ürək çatışmazlığı diagnozu ortaya qoyulur. Qoyulduqdan sonra da artıq xəstəyə görə individual olaraq səbəbləri ortaya çıxartmağa yönəlik xəstədən xəstəyə dəyişən diagnostik metodlarımız vardır. Daha irəli mərhələ diagnostik metodlarımız vardır. Var. Təşəkkür edirəm. Əziz tamaşaçılar, söhbətimizə qoşulmaq üçün 012-404-3115 nömrəsinə zəng edə bilərsiniz və ya Həkim İşi İnstagram səhifəsində öz suallarınızı ünvanlaya bilərsiniz. Və bizim sualımız gəlib, əmmin ürəyində iki əsas damarın biri quruyub deyirlər, biri də 90% tutulub deyirlər, həftənin birinci günü operasiya olmalıdır, bu barədə nə deyə bilərsiniz? Siz mən deyim yəni, çox güman ki, ürəyin işimik xəstəliyindən gedir problem və keçirilmiş bir infarktdan gedir söhbət, əgər damarın biri tamamilə bağlanıbsa. Burada təbii ki, göstərişlər var. Yəni, Avropa Kardiologiya Cəmiyyətinin müəyyən klinik tövsiyələri var. Nə zaman müdaxilə lazım, nə zaman müdaxilə lazım deyil. Əgər bu xəstənin gələcək həyatı ilə əlaqədar ciddi problem yaşayırsa, ürəyin ön divarını tutaq ki, hansısa bir divarını qidalanması pozulursa, buna uyğun araşdırmalar var. Əgər o bölgəni qidalandıran damarda problem varsa və oradakı əzələ canlıdırsa, təbii ki, o damar açılmalıdır. Bəroya stent yerləşdirilməlidir və yaxud da xəstə əməliyyat olunmalıdır. Təciliyyəti həkim dəqiqləşdirəcək və göstərişlər dəqiqləşdirəcək. Aydındır. Bir tamaşaçımız da yazdım ki, anamın sol tərəfdən döş qəfəsində ağrılar olur və bu ağrı kürəyinə vurur. Çox vaxtda elə olur ki, əlin sinəsinə vuranda ağrı hiss edir. Bunun səbəbi nə ola bilər? Buyurun, s Bir çox səbəbi ola bilər. Xəstənin yaşından asılı olaraq və s. səbəbləri, yandaş risk faktorlarından asılı olaraq. Bəzən xəstə çox tipik ürək mənşəli ağrılar kimi gəlir, amma altından heç bir şey çıxmır. Onun üçün xəstənin bilməklə, bu tip suallara doğrudan da efirdə cavab verməyə çox çətindir. Mənim şəxsi praktikim odur ki, heç bir zaman telefonla diagnozu qoymamaq, telefonla müalicə verməmək. Çünki doğrudan da bəzən elə sadə görünən bir şey çox mürəkkəb bir hala dönüşə bilər. Onun üçün bu xəstədə doğrudan da ürək damarları tutulmuş ola bilər, təzyiqə bağlı olaraq çox qıvrımlı damarlara sahib ola bilər, genə ağrıları ola bilər və ya bütün hər şey normal ola bilər, ürək mənşəli olmayan ağrıları ola bilər. Yəni, hər şey ola bilər. İndi ortaya çıxartmaq sadəcə bir komentindən çətindir. Bir tamaşaçı da yazıb ki, salam, sualım yadımdan çıxdı. Yanınıza düşəndə yazmırsınız. Züleyxa xanım telefon xəttindədir, görək onun sualı nədir. Züleyxa xanım. Salam. Hər vaxtınız xeyir olsun. Salam. Gecəsiniz. Təşəkkür edirəm. Buyurun, sualınızı eşidək həkimlərə. Mən elə bir sual, mən 24 yaşım var. Elə birəyim 130-140 bunun nədən ola bilər? Necə yaşınız var? 24 yaşım var. 24, bəlkə aşıq olmuşsunuz? Yox, elə şağımda var bir dənə, şəkərim də var. Mənim elə bir 15 yaşımda şəkərim də var. Tip 1 diabetdir onda. Necə? Tip 1 diabetdir yəqin ki. Tip 1 diabet, hə. Aydındır, keçmiş olsun sizə, biz sualı cavablandırarıq. 130-140 nəbzi var, tip 1 diabetdir.
endokrinoloji nöqteyi nəzərdən, səbəblərdən tutmuş ürəyə qədər hər cür səbəblər ola bilər burada. Təbii ki... Nə etməlidir o zaman belə deyil? Hansı müayənə? Normal deyil. Yani, birincisi deyil, bu normal bir haldır mı? Deyil. Hatta yadınızda da keçən programlarda zəng görüşdük, yəni Cavan bir xanım ki, mənim nə bizim 100-110 olur və s. Bu normal bir hal deyil. Birincisi, bunu bir ortaya qoymaq lazımdır. Bu 130-140 olan, doğrudan da... Çünki devamlı 130-140 olmağı heç normal deyil. Bunun altta yatan bir ritim pozğunluğu vardır yəqin ki. Və çox tez-tez qarışan bir ritim pozğunluğu. Bu normal ürəyin sürətlənməsi ilə əslində bir ritim pozğunluğu arasında qarışan bir zona vardır. Və onu bir çox həkim qarışdırar. Hani bu normal ürəyin sürətlənməsidir deyər. Halbuki çox vaxtı deyildir və bu xəstələrin çox sürətli pisləşməsinə gətirib çıxarlar. Və ya ikincili bir səbəb vardır. Tiroid funksiyasında bir problem vardır, qansızlığı vardır, gənə başqa bir şeylər vardır ki, gətirib ürəyin sürətlənməsinə. Hani heç bir şəkildə normal bir durum deyil, müayinəyə müraciət eləsin. O zaman endokrinoloji müalicə yəqin ki alır, bir ürək yəni, bir mütləq bir kardioloqa müraciət eləsin. Əslində mənim dediyim, yəni bütün diabetli xəstələr mütləq bir kardioloq müayinəsindən hər zaman keçməlidirlər. Yəni ürək əlaqə şikayətləri oldu, olmadı, mütləq keçmək. Çünki bu xəstələrin ən böyük ölüm səbəblərindən ürək damar xəstəlikləridir. Və yeri gəlmişkən 14 noyabr dünyada diabet tanımı günüdür və bu mövzuda istərdim diabetli xəstələrə də biz buradan bir çağırış edək. Hansı aralıqlarla kardioloqa getməlidirlər onlar? Yəni, normalda əslində bu bütün dünyada belədir. Diabet xəstəliyi bərabərlik işarəsi ürəyin işimi xəstəliyi. Yəni, elə bir diabet xəstəsi yoxdur ki, müəyyən müddətdən sonra onda ürəyin işimi xəstəliyi inkişaf eləməsin və yaxud da onun ağırlaşmalarını görməyək. Buna görə də əgər bir xəstə diabet nöqtəyi nəzərdən endokrinoloqun təqibindədirsə, mütləq onun kardioloq təqibində olması vacibdir. Bir mənalı olaraq. Təbii ki, yaşdan asılı olaraq əvvəlcə ildə bir dəfə, amma əgər proses başlayıbsa, 6 ayda bir mütləq kontrolunu keçmək lazımdır. Aydındır. Və biz ürək çatışmazlığından danışırdıq və siz səbəbləri qeyd etdiniz ki, müxtəlif səbəblər var və bu səbəbləri qeyd etdiniz. Mənə maraqlıdır, uşaqlarda və böyüklərdə səbəblər eynidirmi, yoxsa ümumiyyətlə uşaqlarda bu problem yaranmır? Uşaqlarda bu problem yaranır və nə yazıq ki, uşaqlarda bu diaqnoz çox gözdən qaçır. Ta ki, uşaq bir şəkildə ya böyük, ya uşaq kardioloquna müraciət eləmədiyi müddətçi. Çünki uşaqlarda bu təngi nəfəslik şikayətləri başqa səbəblərə bağlanır, uşaqların ayaqlarının şişməsi bilməm nə olması, hamısı bambaşqa səbəblərə bağlanır və uşaqlarda bunun səbəbləri ciddi bir fərqlilik göstərir böyüklərdən. Yəni, 5-6 yaşındakı bir uşaqdakı ürək çatışmazlığı səbəbi çox vaxtda 50-60 yaşındakından fərqli səbəblər olma ehtimalı daha çoxdur. Ortaq səbəblər nədir? Virus infeksiyalardır. Bunlar ortaq, böyüklərdə də, kiçiklərdə də, amma kiçiklərdə daha çox anadan gəlmə ürək qüsurları, daha çox anadan gəlmə ürək damarlarının anomaliyası, çıxış anomaliyaları, genetik bəzi xəstəliklər, yenə bu depo xəstəlikləri dediyimiz bədəndə bəzi maddələrin yığılmasına bağlı, buna ürək də daxil, orada gedir, o maddə yığılır, metabolizə olana bilmir və orada o maddə yığılmasına bağlı ürək əzələsi funksiyasız bir hala gəlir, yəni funksiyasını itirməyə başlayır. Səbəblər uşaqlarda çox fərqlidir, sadəcə uşaqlarda çox diqqətli olmaq lazımdır ki, bu diaqnoz gözdən qaçmasın və hər uşaqdakı, uşaqda ürək çatışmazlığı gördüyümüz zaman mütləq altda yatan başqa bir səbəb mütləq araşdırmalıyıq. Yəni, çox daha böyükdən daha da ayrıntılı bir şəkildə araşdırmalıyıq. Siz dedik ki, çox diqqətli olmaq lazımdır. Bir valideyn deyək ki, harada diqqətli olmalıdır, harada gözdən qaçır ən çox? Ən çox diqqət edəcəkləri şey, bir, uşağın inkişafın geri qalır mı, qalmır mı? İki, uşaq yaşıtları ilə birlikdə həyətdə oynayırlar, amma hamı qaçır, amma bu uşaq onlardan daha az qaçır, daha çox yorulur. Sosial, təbii, belə olduqca indi... Bizim uşaqlıq dövrümüz biraz fərqli idi, indiki uşaqlıq dövrü biraz fərqli bilməm. Yəni, uşaq yavaş-yavaş sosial olaraq da izolasiya olmağa başlayır, çünki o qruptan onlarla birlikdə oynaya bilmir. Və işte göyərməsi baş verir, üzü göyərir, dodağı göyərir və s. Bu tip şikayətlər ortaya çıxdığı zaman uşaqlarda bu ayaq şişkinliyi bilməmə biraz daha az ortaya çıxır. Yeri gəlmişkən, dünən mən bir sinif yoldaşı mənə zəng elədim, yönəldəcəm onları da, o uşaq da sizə. 9 yaşı var övladının və basketbola yazılır uşağını və deyir ki, uşaq biraz məşq eləyir, istək var, amma sonra deyir ki, mənim ürəyim ağrıyır. Valideyn öncə fikirləşib ki, bəlkə sadəcə özünə əziyyət vermək istəmir. Bir az da artıq çəkilirdi uşaq, çox yox, amma bir azdır. Yəni, aktiv uşaqdır, hər zaman aktiv olur, amma bu, axır bir neçə dəfə bu təkrarlanıb deyə, bir az narahatçılıq var. Burada taktika necə olmalıdır?
Məncə, əgər idmanla məşğul olmaq planlaşdırılırsa, bir məna olaraq kardiolog müayinəsi keçməlidir. Yəni, bu kardioqramanı tutmuş EXO müayinəsi mütləqdir. 9 yaşında da oxuşaq. Bəli, bəli, EXO müayinəsi mütləqdir və hətta qaçış testi belə, yəni, kardiovaskular stres test deyə edilməsi tövsiyə edilir ki, bəzi hallarda yəni, fiziki gərginlik altında olan ürək fəaliyyəti necədir? Burada problem var mı? O araşdırılır. Ona görə təbii ki, tövsiyələr verilir ki, olar yoxsa olmaz. Aydındır. Bu uşaqlarda gözdən bir də qaçan bir şey, bu anadan gəlmə genetik bu lipid metabolizması pozulmuğu Məsələn, 9 yaşında uşaq infarkt keçirdir, 5 yaşında uşaq infarkt keçirdir. Bunlar yaşanabiləcək şeylərdir. Çox uc nöqtələrdir, düzdür. Yəni, çox tez-tez qarşımıza çıxmayacaq, amma o deyilən uşaqda onun olmadığından əmin ola bilməzsiniz. Yəni, heç vaxtı yoxdur deyə bilməzsiniz. Onun üçün qabaqcadan bilinməlidir. Aydındır, inşallah hər şey yaxşı olar. Və yazıblar, bizə tutuqan qan təzyiqi ürəyə ziyandırır. Məndə qan təzyiqi var, ürəyimi yoxlatdırmışam, doplerdən keçmişəm, yaxşı çıxıb, amma təzyiqim olur. Qan təzyiqi ürək çatışmazlığının başlıca risk faktorlarından birisi, yəni yüksək qan təzyiqi. Hətta biz bu ürək çatışmazlığının riskini sinifləndirdiyimiz zaman sıfır heç bir risk yoxdur. Əgər artıq varsa, bu birinci qrupa girir. Aydındır mı? Artıq hipertensiyası varsa yüksək təzyiqi, o xəstə artıq gələcək illərdə ürək çatışmazlığı üçün bir risk qrupundadır. Sadəcə ürək çatışmazlığı üçün deyildir. Beyin qanaxmasından tutun da başqa bir çox damar fəsadlaşmasından artıq risk başlayır. Biz bunu amma kontrol altında tutduqca risk artışı çox minimaldır və ya sıfıra yaxındır. Yəni, əgər kontrol altındadırsa xəstə. Aydındır. Könül xanım telefon xəttindədir. Könül xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı işidək. Sualım həkimlərədir. Birinci salamlamaq istəyirəm. Çox hörmətli həkimlərimizdir. Fərid doktoru da çoxdan tanıyırıq. Deməli, mənim uşağımın 3 yaş 6 aylıqdır. Bir müddət əvvəl EKG çəkilib sadəcə yoxlanış kimi. EKG çəkildiyindən sonra sinus tahikardiyası və mədəcik ekstrasistoliyası diagnozu qoyuldu. Biz bu şikayətlərlə kardioloqa müraciət edib exokardioqrama olundu uşağa və heç bir patologiya aşkarlanmadı bu uşaqlarda olur və gedin sadəcə narahat olmayın deyə bir cavab verildi bizə. Sualım bundadır ki, doğrudan da biz bu exonun cavabı kifayətlərək mi? Yəni, olur mu belə şeylər? Yoxsa bir müddət sonra bir yoxlanışlar olmalıdır mənim uşağımda təkrar. Aydındır mı sual? Aydındır. Təşəkkür edirik Könül xanım, xoş sözləriniz üçün və maraqlı sual üçün. Cavablandıraq. Belə deyim, bu xəstənin sinus tahikardiyası, mədəcik ekstrasistoliyası nə qədər, birincisi, uşaqlarda yaşa uyğun olaraq nəbs dəyişir. Yəni, yaşına uyğun... 3 yaş yarım. Yox, yəni, yaşına uyğundurmu, onu baxmaq lazımdır. İkincisi də, çünki yəmizinin yüz üstündə olduğu hər şey sinus tahikardiyası deyilir, normal şeydə. Mədəcik ekstrasistoliyası var. Bir Holter müayənəsindən keçsə sadəcə, əlavə olaq, 24 saat ərzində nə qədərdir bu ekstrasistoliyanın sayısı? Tək düktürsə, doğrudan da exosu normal isə əlavə bir risk artışı yoxdur. Yəni, başqa bir şey yoxdursa. Xeyr, oradakı sayı çoxdursa və ya başqa bir şeylər varsa, ona görə individual olaraq yanaşlar. Amma dediyi kimi, çox altdan yatıb bir şey çıxma ehtimalı çox yüksək olan bir şey deyil. Amma yenə də Holter müayənəsi mütləqdir, keçsin. Görülsün. Yəni, iç rahat etsin ən azından. Aydındır, təşəkkür edirik. Və keçək ürək çatışmazlığının müalicəsinə. Müasir kardiologiya nə deyir? Müasir kardiologiya çox şey eləyə bilər ürək çatışmazlığına. Əslində, bu alqoritmik bir şeydir. Təbii ki, ən ilk həyat tərzi dəyişikliyi, bu qızıl qayda. Əgər bir insan ürək çatışmazlığı xəstəsidirsə, mütləq həyat tərzini dəyişdirməlidir. Müvafiq tövsiyələri var. Bu qidalanma ilə əlaqədar, hərəkətlərlə əlaqədar, ümumiyyətlə, həyat tərzi ilə əlaqədar. İkinci, daha çox medikamentoz tərəfə keçir və bir çox darma maddələri var ki, ürəyin fəaliyyətinə təsir edir onun həm işləyişini, həm ritmini, həm təzyiqi, regulyasiya edir və bundan da biz müəyyən dərəcədə nailiyyətləri əldə edə bilirik. Medikamentoz müalicə sonrasında isə gəlir invaziv müdaxilələr. Yəni, bu ürəyin işini artırmaq üçün biz nəyə niyə bilərik? Nəyə niyə bilərik? Bu, damarların açılması və yaxud da ürək düzgün işləmirsə, fərqli ritmdə işləyirsə, bu ritim pozulmaqların ləğvi özü ürəyin fəaliyyətinə geri qaytara bilər bəzi hallarda, çox vaxt hallarda hətta. Hətta bəzi cihazlar var ki, onlar ürəyin işini fərqli sinxronlaşdırma cihazları var və onlarla da biz ürəyin işinin faydalı, yəni fayda iş əmsalı deyək belə, atın fraksiyası deyirik biz buna, onun artırılmasını gətirib çıxardır ki, bu da xəstənin bilavasitə həyat keyfiyyətinə təsir edir, həyat müddətinə təsir edir. Ən son isə cihazların yerləşdirilməsi, yəni bu süni
ürək cihazlarıdır, sol mədəcə dəstək cihazlarıdır və ən son isə transplantasiyadır. Yəni, hal-hazırda kardiologiyada o dərəcə inkişaf eləyib ki, bunların hamısı yuxarı-aşağı olunur, mümkündür. Sadəcə burada diqqətli yanaşma və lazımi taktikanı düzgün vaxtında seçmək lazımdır. Və ölümün qarşısını almaq lazımdır. Ölümün qarşısını almaq desək, bəzi hallarda doğrudan da... Yəni, ürək xəstəliklərinin ölüm sayını azalda bilərik, belə deyək. Ciddi şəkildə. Ciddi şəkildə azalda bilərik. Aydındır, bir tamaşaçımıza yazdı bizə, Esya xanım yazdı ki, mənim 34 yaşım var, birinci dəfə əməliyyata girmişəm, ginekoloji və endoprotez. Hər dəfə də əməliyyata hazırlıqda həkimlər mənə deyirlər ki, ürəyiniz normadan artıq dönür. Bunun nə kimi ziyanı var? Qeyd edim ki, zobum var, zəhərli deyil, sadəcə ümumi analizlərdə yüksək çıxıb, ona da dərman yazdılar. Axır vaxtlarda isə ayaqlarım şişir. Əvvəlcədən təşəkkürlər. Nə etsin, Esya xanım? Əslində, çox-çox diqqətə layiq bir mövzudur. Nəyə görə? Son zamanlarda çox kardiologiyada müzakirə olan bir şeydir. Tahikardiyaya bağlı ürək çatışmazlığı deyə bir kardiomiopatiya deyə bir mövhum var və burada normalda əgər bizim ürəyimiz dəqiqədə 70-80 vurmalıdırsa, belə deyək, daimi olaraq nəbzin çox yüksək səviyyədə olması, çox yüksək rəqəmlərdə olması müəyyən müddətdən sonra ürəyin rezervini azaldır və ürək yorulmağa başlayır, loru dillə desək və yığılma qabiliyyəti azalır və çatışmazlıq simptomatikası başlayır. Əgər vaxtında diaqnozu qoyulsa və vaxtında müdaxilə edilsə, səbəb aradan qaldırılsa, müalicə edilsə, bu ürək çatışmazlığı geri qayıda bilər. Yəni, normal ürəyə qayıda bilər, amma gecikdirilərsə, təəssüf ki, ürək artıq çox-çox-çox dəyişərsə, fibrozlaşarsa, belə miokard hüceyrələri, o zaman təəssüf ki, ürək çatışmazlığı inkişaf eləyir və bunun qarşısına alınması çox-çox daha çətinləşir. Aydındır. Daha bir tamaşaçımız yazıb bizə, amma bayaq gedir, yadımdan çıxdı sualım. İndi mən də itirdim sualı deyəsən. Aha, salam, xayiş edirəm, ürəkdə VDF sindrom haqqında məlumat verərdiniz. Müalicə etmək lazımdır, ya irəlidə əməliyyat mı etmək lazımdır? Nə sindrom? Başa düşmədim. WDF. VPV, muhtəmələn VPV-dir. Wolff Parkinson-White sindromudur. Əgər, belə deyim də, əvvəl biraz daha konservativ yanaşılırdı bunlara. Bu VPV sindromu nədir? Ürəkdə əlavə, anadan gəlmə, əlavə bir keçirici yol, bir elektrik xəttin varlığına bağlıdır. Əvvəllər biraz daha radikal, sadəcə şikayətləri olan xəstələrdə bunların əməliyyatı ləğv olunması tövsiyə olunurdu. Bugün üçün isə biraz daha, çünki müalicə metodunun güvənirliyi artdıqca daha çox xəstə populyasiyasına bunu uygulayın deyirlər. Onun üçün bugün üçün əslində bütün hardısı VPV xəstələrində bu iş çox nadir formlar vardır ki, ürəyin öz keçirici sistemi zəifdir, bilməm nədir. Onun xaricində bütün xəstələrə VPV sindromunun bu əlavə keçirici yolun ləğvi, yəni radiofrekans ablasiya yolu ilə ləğv olunması tövsiyə olunur. Bugün üçün elədir. Aydındır. Mənə maraqlıdır ürək çatışmazlığı proqnozu. Ürək çatışmazlığı, biz necə, məsələn, gənə bilərsiniz, birisində bir sən xərçəngsən deyirsən, psixologiyası pozulur. Amma ürək çatışması deyirsən, çox belə ciddi almır insanlar. Əslində, ürək çatışmazlığının proqnozu bir ağciyər xərçəngi qədər kimidir. Yəni, bir ürək çatışmazlığının başlayıbsa, sizin həyatda qalma ehtimalınız, 5 il həyatda qalma ehtimalınız 20% və altındadır. Onun üçün ürək çatışmazlığı proqnozu çox yaxşı olan bir xəstəlik deyil. Amma bu, heç bir şey eləməsəniz. Nəsə eləsəniz, yəni bu xəstə də normal müalicəsini alsa, uyğun yanaşmalarını eləsə, bu xəstənin proqnozları progresiv olaraq yüksəlir. Yəni, əlavə elədiyiniz hər bir dərman bunun ölüm nisbətini azaldır. Çünki müalicə sadəcə simptomatik müalicədən ibarət deyil. Bəzi dərmanlar vardır ki, xəstə deyir ki, bunun mənə heç bir təsiri yoxdur. Onun da xəstə təsirini hissirəsin deyə vermirik. Xəstəliyin progresiyasını gecikdirsin deyə veririk. Xəstəliyin inkişaf etməsin deyə. Xəstə məsələ CD qovucu içir, deyir, rahatlayıram. Amma onun proqnoza çox ciddi bir təsiri yoxdur. Ömrünü uzatmır. Onun üçün o tip nüanslara diqqət eləmək lazım. Proqnoz olaraq çox yaxşı bir xəstəlik deyil, heç bir nə olunmazsa. Aydındır. Əziz tamaşaçılarımız, mən qeyd edim ki, qonaqlarımız Mendilent Hospitalın dəyərli həkimləridir. Dosent doktor Fərid Əliyev, Azərbaycan Kardiologi Cəmiyyətinin sədri, Tibb Universitetində Tədris Terapevtik Klinikasının İnvaziv Kardiologi Şöbəsinin müdürü, Azərbaycan Aritmiya Alyansının qurucusu. Aritmiya.az saytı sizindir, düzümü? Bəli. Ekrana verək zəhmət olmasa. Aktivdir bu dəqiqə, işləyir. Aktivdir, işləyir. Əgər sizin də ürəyinizin ritmi pozulursa, mütləq bu saatə daxil olun. Həm həkimlərinizi tanıyın, həm də xəstələriniz haqqında marifli olun. Və uzman doktor Elnur İsayev, Azərbaycan Kardiologi Cəmiyyətinin məsul katibi və aritmiya işçi qrupunun sədri, təhsili Ege Üniversiteti Tibb Fakültəsi Türkiyə və o sevimli İzmir. Və daha bir tamaşaçımız yazıb bizə. Salam, sinus tahikardiyasının müalicəsi varmı?
Sinüs tekardiyası malicisi var. Sinüs tekardiyası malicisi de hayat tarzı değişikliğinden tutun. Yandaş hastalıklara bağlıysa onlardan, derman malicisinden ve çok nadir hallarda icra ile deyimiz kendine ablatsa. Yani bazı hastalıklar vardır ki hiçbir şekilde ne dermana ne başka bir şey hiçbir şey cevap vermiyor. Ben ömrümde 2-3 taneli hasta olup yani mecburen girip sinüs düğün modifikasyası dediğimiz onu operatüranı icra edersiniz. Ama normal şartlarda çok az icra edilir onu. Dedim ki ben ömrümde ancak 2-3 tane icra edilmişim. Müalicə olunabilecek bir hastalığıdır. Yani sinüs tekardiyası da müalicə olunabilecek hastalığıdır. Esas odur ki bazen de hiç hastalığı değil. Bazen de hiç hastalık değil. Yani önemli olan vaxtında müraciət edip ve bunun ne olduğunu müəyyən etməkdir. Yani ömür boyu bir problem yaşayacak qorxusuyla yaşamaqdasa bir dəfə müayinədən keçin və problem var mı, yox mu bunu müəyyənləşdirin. Məncə yekunlaşdıra bilərik artıq. Son saniyələrimiz qalıb. Mən sizə təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. O dəyərli vaxtınızı bizə ayırdığınız üçün. Son ana kimi mən qorxuram ki əməliyyatınız gec bitəcək, çatmayacaqsınız efirə, amma hər dəfə özünüzü çatdırırsınız. Buna görə ayrıca təşəkkürlər. Və siz tamaşaçılarımız siz özünüzə yaxşı baxın, ürəyinizi qoruyun, sağlam olun. Sağlamlığınızı sağlamarkən qoruyun, çünki həyatda heç nə və heç vaxt sizin sağlamlığınızdan daha vacib ola bilməz. Salamat qalın.